Münasibətlər elə ola ki, o qədər mehribanlıq göstər adama, bacarırsansa. Desin ki, yaxşı deyir, bunun qeybətini eləməyim mən. Bir də var desən qeybət eləyən cəhənnəmə gedəcək, oy, qorxuram eləməyim. Bu qorxu ilə saxlamayacaq o qeybəti. Yığılacaq, yığılacaq içində bir gün partlayacaq. Vallahi belə olur. Ha yox, bir dənə qeybət eləsən məni, bütün o qeybət eləsən məni cəhənnəmə aparanlar, apararlar deyənlər özünü sıxır, sıxır, birdən-birə partlayır. Neçə ay yığdığını birdən başlayır doyunca danışmağa. Ancaq məhəbbət tənzimləyə bilir. O qədər mərhəmət göstərim sənə ki, desin insafdan deyil bu kişinin qeybətini eləyim. İnsafdan deyil. Dili çönməsin danışmağa. Mehribanlığın, mərhəmətin yerini qanun tutsa heç nə. Cəza tutsa heç nə. Hər şeydə qanun. Kartlar saat filanda daxil oldun işə, filanda çıxdın. Başqa cür deyir olmur, başqa cür olur. Biraz zəhmət çəkmək lazımdır.